Almatı'da keçirilən Qazaxıstan Beynəlxalq Turizm və Səyahət sərgisində 15 ölkədən 250-yə yaxın turizm şirkəti və təşkilatı iştirak edir. Ölkəmiz sərgidə müxtəlif yerli turizm şirkətləri, mehmanxana qrupları, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti, Naxçıvan Turizm Departamenti ilə təmsil olunur. Qazaxıstan və Azərbaycan arasında hava yolu ilə əlaqə son zamanlar artıb. Bakıdan Almata və Aktauya uçuşlar var. Bugün biz növbəti aylarda uçuşların sayının artacağı ilə bağlı məlumat da aldıq. Gün ərzində faydalı görüşlərimiz oldu. Müxtəlif mövzular üzrə müzakirələr apardıq. Golf, dağ turizmi, şəhər turizmi, eləcə də iki ölkə arasında sağlamlıq turizminin inkişaf etdirilməsi məqsədi ilə görüşlər keçirdik. Ölkəmizin sağlamlıq turizminə həsr edilən xüsusi pavilyonu da ziyarətçilər tərəfindən maraqla qarşılanıb. Biz bu günlərdə Azərbaycanın sağlamlıq turizm məkanlarını sərgiləyirik. Buradakı olan maraq inanılmaz yüksəkdir və inanırıq ki, bu görüş nəticəsində, bu sərgi nəticəsində Azərbaycana Qazaxıstanlıların marağı getdikcə də artacaq və illa deməli sağlamlıq otelləri istiqamətində, sağlamlıq turizmi istiqamətində inkişaf gedəcək. Sərgidə Naxçıvan turizm potensialını sərgi iştirakçılarının nəzərinə çatdırırıq. Maraq həqiqətən artıq böyükdür və biz gözləyirik qarşıdakı illərdə bu sərginin Naxçıvana gələn turistlərin sayının artımında böyük bir təsir olacaq. Sərgi çərçivəsində turizm şirkətləri və turizm üzrə ixtisaslaşmış təşkilatların nümayəndələri ilə görüşlər və təqdimatlar keçirilir. Günay Bünyadzadə, Günel Habilqızı, ASTV Xəbər.